Bakı və Abşeronda daha iki qanunsuz tikili sökülüb. Muğan TV xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bakı şəhərinin Nəsimi rayonu və Abşeron rayonunun Hökməli qəsəbəsi ərazisində müvafiq icazə verici sənədlər olmadan qanunsuz tikinti işlərinin aparılması faktları aşkar edilib. Fövqəladə Hallar Nazirinin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi tərəfindən müvafiq yerli icra hakimiyyəti orqanı nümayəndələrinin iştirakı ilə həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikinti işlərinin qarşısı alınaraq obyektlər sökülüb.